Mən Urfan, 28 yaşındayım. Mühendis kimi fəaliyyət göstərirəm. Yoluyla bağlı xəyallar çoxdandır. Varlığından xəbərdar idim, ama bu mövzuda məni dəstək, yəni tək hiss edirdim. Sonra özüm fikirləşdim ki, özüm nəsə eləməliyəm də, yəni əgər istəyirəmsə, yox, ən azından bir yoxlayım. Instagramda axtardım, bir neçə kurslar gördüm. Sonra sizin kursu gördüm. Sonra bizim danışdığımız kimi videoları baxdım, uşaqların təcrübələrini paylaşdıqları videolara baxdım, nələr qazandıqlarını gördüm. Altta kommentlərdə bir nəfər yazmışdı ki, bunlar nəyə sevinir? Yəni, Azərbaycanda kino bəllidir də yəni. İlk baxışdan inandırıcı kimi gələn bu cümlədə mənə elə gəlir ki, o sevinci burada gələndən sonra başa düşdüm. O sevinc aslında bizim içimizdəki sevincdir ki, biz özümüzdəki o yeni açdığımız pəncərələrin o sevincidir. Daxili aləmimizdə açdığımız o pəncərələrin sevincidir. Və bu sevinclər nəticə etibarıyla fikirləşirəm ki və ümid edirəm ki və düşünürəm ki, ümumi olaraq Azərbaycanda bu akademiyanın gələcək nailiyyətlərinin sevincinə gətirib çıxaracaq. Sonra qərar verdim ki, mən də yoxluyum və gəldim sizlə, yoxlar mənimlə əlaqə saxladım. Gəldik burada görüşdük, siz baxdınız, dediniz ki, bir ümid vericəsində mənə dediniz ki, yəni, səndə nəsə var kimi bir şey dediniz, tam xatırlamıyorum. Biraz şımardım orada. Sonra sizin direktor olarak Zaur Tahir Soy'u biraz Instagram'dan araştırmaya çalıştım, baktım. Sosyolog, psikolog olarak olduğunuzu bilenden sonra daha bir həvəsləndim ki, yəni, mənə gəlir aktyorluğundan bu psikolog, sosyologiyanın əlaqəsi çoxdur. Bu daha çox ümid verdi ki, ən azından anlayış tərəfdən baxanda daha yüksək bir mövqədəsiz. Tərəddüdlər var idi, ilk günlərdə də oldu, bəlkə hələ də var. Alınar mı, alınmaz mı bilmirəm, yəni qorxular mı deyim, tərəddüdlər mi var idi. Amma hər dəfə, iki dəfə gəldikdə, hər dəfə gələndə bir qüvvə nədirsə o itəliyir ki, məni bura gətirən bir qüvvə var, adını bilmirəm nədir. Hələ ki davam edirik, görək hara kimi gedir. Yaxşı insanlar tanıdım, yəni yaxşı nə mənədə. Başqalarına nisbətən mənəvi tərəfinə önəm verən, yəni bu aktyorluq mənə gəlir, mənəviyyatla birbaşa gəlir. O atmosferdə olmaq, bu qədər insanın, əslində bu uşaqların məsələn, heç vaxtdan bu qədər aktyor olmaq istəyən insanı bir arada görməmişdim. Bu atmosfer çox həyəcan vericidir əslində, mənə görə. Şəxsi olaraq, elə bilirəm, bəzi komplekslərimin öhdəsindən az da olsa biraz üzərinə getmişəm deyə düşünürəm. Mən ən azından biraz kritik yanaşıram özümə qarşı da çox vaxt. Ola bilər kənardan, bəqli ola bilər, olsa nə yaxşı, amma ki, mənim gördüyüm budur. Bu akademiyada gördüyüm ümid verən şey nədir? Başda Zaur müəllim olmaqdan, bütün müəllim kollektivinin və uşaqların özlərinin əzimkarlığı, davamlılığı, inamı, gördüyü işlərə inamı mənə də inam verir. Mənə elə gəlir ki, qaynağı budur mənim də ümidlənməyimin. Və düşünürəm ki, gələcəkdə Azərbaycanda film sahəsində böyük işlər görəcəyini inanıram akademiyanın.